Qaxtı ölümlə nəticələnən ağır yol qəzası baş verib. Rayonun İlisu kəndə ərazisində polis əməkdaşı Faiq Məmmədovun idarə etdiyi Vaz 2115 markalı avtomobillə 28 yaşlı rayonun Ağçay kənd sakini Mahmud Bayramlının idarə etdiyi Vaz 2106 markalı avtomobil toqquşub. Nəticədə Faiq Məmmədov, Mahmud Bayramlı və onun həyat yoldaşı Turanə Bayramlı müxtəlif dərəcəli bədən xəsarətləri ilə xəstəxanaya yerləşdiriliblər. Göstərilən tibbi müdaxilələrə baxmayaraq Mahmud Bayramlı xəstəxanada həyatını itirib. Digər yaralılarınsa müalicəsi davam etdirilir. Faktla bağlı araşdırma aparılır.